Evet tamaşaçılar, evdekilere salam verilişi yeniden efirdədir. Bugünler bir məşhurumuzun evindeyiz. Hansı ki bu hanımı herkes sevir. Hərdən də bu xanım öz sözləriyle bəzi insanları deyərdim ki, qıcıq eləyir. Amma vallahi belə insanlardan qorxmaq lazım deyil. Neyi varsa üzündədir, dilindədir, onu da danışır. Bu xanım doğrudan da çoxlarının sevdiği bir insandır. Öz ifalarıyla, öz gözəlliyiyle, səhnə performansıyla. Bəli, hörmətli tamaşaçılar, bugünləri bir Xatirə İslamgildəyik. Getdik görək bizi Xatirə necə qarşılayacaq. Bugün çılgın ve emosional açıklamaları, sert karakteriyle dikkat çeken Xatirə İslamın evindeyi. O evvelcə tibb ixtisası üzrə təhsil alsa da, sonradan bu təhsilini yarımçıq koyaraq Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə daxil olur. Mərhum sənətkarımız, xalq artisti İslam Rızaevdən dərs alır. Fərqli ilə həmişə seçilən Xatirə xanım istər geyim tərzi, istərsə də həyata keçirdiyi layihələrdə həmişə maraqlı məqamlarla dikkat çəkib. Uçurması yaxşıdır. Deyən lazım idi ki, Xatirə bizi yayda dəvət elədi evinə. Bu yağışlı havada, qışda bağ olar. Onlar zarafat edilir. Bugünləri burada elə maraqlı hadisələr baş verəcək ki, çal oynasın, vur çatlasın. Bəlkə də evdə yox deyir. Ay bacı, kapını aç da. Çölde olan biz içeride sen üşüyürsen diyesen. Nece sen? Ne var ne yok? Özü Xatirə bugünleri tek değil. Maşallah qonaqları da çok olacak. Xatirə bilirəm ki oğlun bu kadar büyümez. Bacının oğludur. Ha? Allah saxlasın. Sənin oğlun hanı? Mənim oğlum bağçadadır. Bağçadadır. Hə, indi birazdan belki de geldi oğlu da. İnşallah. Xəcalətdən olar qırmızı. Balda çiçəkdən xəbər alsan məni. Hədiyyələrimiz var sənə. Yəni güllərə görə çox sağ olun. Dəyməliçə əvvəllər güllü mən xoşlamırdım. Həmişə mənə deyirdilər ki, biz belə qadın görməmişik, belə qadın olar, deyir mən gül istəmirəm. İnandırım ki, açığı mən də xoşlamıram. Təzəlikcə, amma mən gülləri xoşlamağa başlamışam və bu güldən də çox xoşum gəldi. Nəinki gül, canım, bizim bu simpatiyanın, sponsorumuzun hədiyəsi var sənə. Yəqin ki, bəyənərsən, hələ burada bunu simpatiyanın qızıl kartı da var, hansı ki, bax. Sənə gözəl güzəşlər, sərfəli güzəşlər olacaq. Çox gözəldir. Bəli, mən bilirəm Xatirə əslində piş-düş işini bacarır, çox amma final çayından da çay dəmləyərsən, bacı, içərik qonaqlarımız. Bax, sizə mən özüm öz əllərimlə çay dəmləyəcəm. Ondan sonra və sizə özüm öz əllərimlə yoxsa. Yox, öz əllərimlə yox. Anası dəmləyəcək, biz içəcək. Amma çayı mən dəmləyəcəm, ona sözdür. Çayı mən özüm. Amma sadəcə olaraq bugün mən fikirləşdim ki, biraz elə bir ki, odda pişmə yemək eləyək. Hə, biraz elə bir ki, həm maraqlı olsun, həm də əlbəttə ki, bu havaya uyğundur. Özdəki Xatirə, mən bir şey fikirləşmişəm. Gəl belə eləyərik. Odda pişmə deyəndə ki, tamaşaçılarımız bildi də söhbət nədən gəlir. Gəl kebabı sənin qonağını elətdirərik. Qonağa pişirdirərik. Qonağım çox yaxşı mahnılar oxuyur. Gözəl sənəti var. Amma tam mən o yemək pişmək haqqında heç... Mən də bilmirəm, amma bu günləri bilərik ki, görək, ümumiyyətlə, gəlin deyək də qonaq da kim olacaq. Bizim hər birimizin sevdiyi, bizim üçün dəyərli olan bir insan Elnur bizim qonağımız olacaqdır. Atası kızının hansı sirlerini açdı? O qan damardan gəlirsə, onun da qanı birdi, onun da qanı birdi. Bu boş söhbətdir. Müğənni Elnur Məmmədovun Xatirə İslamla dostluq əlaqələri. Xatirə xanım qardaşının gələcək həyat yoldaşına hansı ismarıcı göndərdi? Nə ixtiyarla o gətirməməlidir ki? Çal çağırlı. Çox maraqlı evdəkilərə salam. Ailənizin xəzərində. Evi bərbəzəhlidir. Əsasən də öz əl işləri ilə bəzədilib. Bu da təsadüfü deyil.
Xınayaxtı mərasimlərinin mahir təşkilatçısının evi elə belə də olmalıdır. Bura elə qəşəkdir ki, adam özünü o deyirək, lap bəy gəlin kürsüsündə hiss eləyir. Bu bizim gəlin stolumuzdur. İnşallah Allah qismət eləsin subay qızlarımıza. Bax, bu kürsüdən özdəki xatirə söz verir ki, kimin ürəyi istəsə, birdən imkanı olmasa xatirə sənin pərəstişkarlarından gedib təmənnasız, onun üçün xına eləyərsən. Valla, mən elə nətər deyimi, əlimdən gələni elə hamı üçün eləyirəm. Aytəkin, belədir ki, bu mənim elə bir ki, sənətimlə əlaqədərdir də. Ona görə mənə rahatdır. Belə gözəl bəzəklər, düzəklər, əlbəttə ki, xınayaxtılar, dizayn, bu işləri mən sevirəm. Ona görə də fikirləşdim ki, elə bu işlə məşğul olsam yaxşı olar. Əslində düzdür, yəni sənət insanının ən böyük deyir, işi, ən böyük... Mənə daha rahatdır. Aha, biznesi elə onun bu toyları, delşənlikləridir, xınalardır, müəyyən məclislərdir. Əgər bunu bacarırsan, sən nə gözəl. Gözəlliyim göyüzünün şahidi, küləklər aşıqlərimin ahıdır. Xatirə deyir ki, elə qapıdan deyir, içəri girən kimi deyir, Aytəkin, gəlin sizə yaxşı bir final çayı dəmliyim. Gəlin, mən öz əllərimlə sizə qəşəng bir... Çay dəmliyim, baxın, görün bir nə tərdinəm. Hərdən deyirlər ki, qadın kebab pişirməz. Mən inanıram ki, o deri xatirə o kişi kimi qadınlardandır. Doğrudan da xatirə, mən sənə o sözü deyərdim. Çox az insanlar üçün. Ay, Elnur, bu sözü cəmaatın ağılına saldığın yerdə dilin yanmasın sən. Allah Allah, bilmirdim deyir. Deyirəm ki, mənə deyin ki, yaxşı qızdır, kişi kimi qızdır. Kişi kimi qızdır. Kişi kimi olanda da onun... əziyyət də sonra çox olur. Deyirlər filan şey, gedirlər də sən özü. Bu şey deyə bilmirəm ki, ay balam, mən qadınam, mən kombini düzəldə bilmərəm. Eləməlisən özü. Atilə, özünü elə göstərmirsən də, yəqin evdə də. Necə çayın, dəm çayınkinin harada olduğundan xəbərin var, yoxsa? Bəli, əlbəttə xəbərim var. Bəlkə papamdan soruşasam, açarım. Papam çünki burada hər şeyi qoyuram, gedirəm, sonra gəlirəm, görürəm, papam hamısını qırıb. Xatirə xanımın atası da bugün qızını tək qoymuyub. Ata-bala bir-birlərini o ki var tərifləyirlər. Atanın adı necə idi Xatirə? Novruz müəllim. Novruz müəllim, bir dənə zəhmət olmasa gəlin açıqlama. Ay papa, mən bura bahalı çaşqalar, stəkanlar almışam. Hanı stəkanlar? Qırıldı stəkanların hamısı. Salam, necəsiniz? Xatirə, sənə bir şey deyim, sən atana daha çox bənziyirsən, ha, öz aramızda. Biz həmişə Xatirə ilə danışanda deyir, Aytəkin, vallah deyir, mənim bağdan xəbərim yoxdur, bağ işinə atam baxır. Bugün də gəlmişəm ki, əhvalı bir az nəsə, deyirəm, nə olub, deyir, heç nəyə. Bütün deyir, evdə olan boş şıqaplar, istakanlar gəlib görürəm ki, hamısını sındırıblar. Bu nə məsələdir, Novruz müəllim? Evdə adətən boşqabın qırılması, stəkənin əlbəkinin qırılması yaxşı işdir, xeyir işdir. Bir heylə xeyir olar. Onları mən qəsdən qırıram. Bir heylə xeyir olmaz. Ki, dəvə görə hər dəfə gələndə başqa bir dəvdə alsınlar, gətirsinlər. Bu insandan müsbət enerji alıram da mən. Anan da burada yaşayır, yoxsa? Biz ümumiyyətlə 3-4 ay burada yaşayırıq da, yayda. Aha. Sonra sentyabrda köçürük evlərimizə, uşaqlarımıza görə də, yəni. Xatirə, sən qardaşın var? Qardaşın var idi, yoxsa? Qardaşım var, bəli. İki bacı, bir qardaşsınız. Bəli, bəli. Ailəlidir də qardaşın da, yoxsa ailə subaydı? Yox, qardaşım 4-cü kursda oxuyur. Adamın belə baldızı olar, deyir. Nətərdir ki, baldızı? Evin alacaq, toyun eləyəcək, hər şəraitin yer... Deyir, o cür ulduzları da çağıracaq toyuna. Belə baldızdan nə var ki? Kəş mənim elə belə baldızım olaydı. Yox da, ona yox. O keçə dəvə ötən verilişimizdə nadir qafalar qaydı. Bax, indidən, özü burada yoxdur. İndidən deyirəm, cehiz mənlik deyil. Gəlin, yaxşı. Gələn cehizin gətirsin, xayiş edin. Yaxşı, özdə xristallar, yaxşı mebellər gətirsin. Düz demirəm, gətirməlidir gəlin. Ona görə ki, gəlin ali sabahda oğlana qismət olur. Gəlin bu cürə, gəlin bu cürə qaynatanın, o cürə qaynanan Hacı xanımın yanına gəlin gəlir. Gəlin... Nətər deyim, o cür tərbiyəli, qanacaqlı, nəsə dedin az? Savad. Ziyalı. Ziyalı. Bu cür adət ənənə ilə ona toy çalınırsa, nə ixtiyarla o gətirməməlidir cəhiz? Xatirə, açığı deyim ki, Xatirə, inandırım səni ki, mən bundan sonra, bu verilişdən sonra, Xatirə ki, kimin evinə elçi geçsələr, o qızı sənə verməyəcəklər. Niyə, nə eləyirəm? Nə eləyirəm ki, mən gəlinə? Öldürürəm gəlini.
İcazı verin ben deyim. Koy ne avrı saydarsın. Sen söyleyemem. Koy o gelinimiz eşitsin. Gelecekte bize hoş gelen, ruzi getiren, öz güzelliğinin bütün Azerbaycan'ı özüne cəlb edin. O gelinimiz eşitsin. Çıx ayakkabını, git gel beni. Hamısını ben alacağım. Sen demə Xatirə İslamın ailəsi müğənni Elnur Məmmədovun pərəstişkarı imiş. Novruz müəllimin Elnuru səbirsizliyi ilə gözləməsi də buna bir sübutdur. Elnuru da gətirdiyinizə görə hər ikinizə minnətdarım. Görsən. Ondan ötürüm burnumun ucu. Hələ gəlməyib Elnur, hələ gəlməyib Elnur. Bax görürsəm doğrudan səni istəyən bir ailəyə sən qonaq gəlmirsən. Nəinki Xatirə elə onun valideynləri də səni özləri doğrudan ürəkdən istəyirlər. Elnuru görəndə quranaq o qədər baxıram ki o üç rəngli bayrağımızın ki başına fırlanır. O mənə ləzzət. Bəlkə yerlisiz ona görə Novruz dayı, hə? Xatirə mənim niyə canım, ciyərimdir. Çox istəyirəm. Ona görə ki ona görə ki qızımızdır. Üç rəngli bayrağın qaldırmadığı yeri qalmayıbdır. Mən fəxr eləyirəm. Övratlarımla fəxr eləyirəm hamısı ilə. Nəvələrimlə fəxr eləyirəm və xalqımla fəxr eləyirəm. Sizə də, sizdə olan bütün rəhbərlərə də öz minnətdarlığımı bildirirəm. Bəh, bəh, bəh. Bəh, kaş mənim sənin prodüserim olaydı. Mənim təsəvvür elə ki, işlərim nətər olur. Sən demə, Novruz müəllim bizim həmkarımız imiş. Uzun illərdir jurnalistika sahəsində fəaliyyət göstərir. Mənim atam baş redaktordur, böyük bir qəzetin təsisçisi və baş redaktordur. Doğrudan atan jurnalist, hə? Atanın, sən atanın nə qədər jurnalistləri bu gün televiziyalarda ixtisasını jurnalistdən orzadır. Bəli, bəli, bəli. Mən neçə illərdir mən Qızıl Qələm mükafatı laureatı, Qarabağ müharibə veteranı. Ay maşa, mən də deyirəm Xatirənin nə gözəl belə nitqi var. Dayanmadan danışır. Sən demə atasını Azərbaycan Jurnalistlər Birliyinin üzvü və 2-3 kitab müəllifi. Minlərlə də yazıların, monoqrafların müəllif. Baxın, hərdən deyirlər ki, doğrudan da evlad üçün deyirlər ki, tam 3 evladınız var, 3 barmağın 3-ü də eynidir. Sizdə də elədir, yoxsa Xatirə biraz daha çox istəyirsiniz? Xeyr, məndə 3-ü də. Baxırlar, ya, burada yo, ona görə. Yo, nə danışırsın? Deməli, sənə sualı verəndə orada 3-ü də belirir, deyil mi? Gözləyirik ki, görə indi nə deyir. Bəs hərdən deyirlər ki, Novruz ayı oğul evladını biraz artıq istəyirlər. Ya, elə o boş söhbətdir. Boş söhbət. Qan damardan gəlir. O qan damardan gəlirsə, onun da qanı birdir, onun da qanı birdir. Bu boş söhbətdir. Övlad, övladdır. Sən dadlısan çay. Hər bir dərdin dərmanı çay. Gedək. Deyirəm ki, elə qonağımız da indi gəlsəydi, Xatirə çay dəmləmişkən, yaxşı olardı ki, çayı bizlə bərabər çək. Bir dəqiqə kapı döyüldü. Gözlər yoldan yığılar artıq. Gözlənilən qonaq nəhayət ki, gəlib çıxdı. Biraz çətinlik. Elnur, necəsən? Nə var? Nəyə xoş gəlmisən? Hardan bildin ki, biz indicə çay dəmlədik, tortumuz çatmır. Hamı salamlayıram mən. Çox gözəl bir ailədən salamlayıram hər kəsi. Bütün Azərbaycanımıza salamlayıram. Və çox sevinirəm ki, elə bu evə qonaq gəlmişəm. Qonaq deyirəm bu evdə. Amma mən də mən çox sevindim, Elnur, ki sən mən bu evin öz adamıyam, deyərdim. Xatirənin qonağı bugünləri sən olmağını həqiqətən ürəkdən çox sevindim. Çünki Elnur bizim dostumuzdur, canımızdır, əzizimizdir. Həmişə dostluq hörmət deyəndə, etdiyimiz bir insandır. Bax, dostluq deyəndə mən deyim. Bura inan ki, mən də olmasam, bir başqa sənət dostlarımızda hamımız bu evə dost deyəndə o səmimi dostluqdan gedirə, sadiq dostluqdan. Bu xanımın dostluğuna hamı yəni şübhə yoxdur da. Elnurun gəlişi isə daha çox Novruz müəllimi sevindirib deyəsən. Bu gün Xatirə mənə elə bir sürpriz elədi ki, dünyada onun qiyməti yoxdur. Allah var eləsin. Allah siz valideynlərimizi başımızın üstündən əksik eləməsin. Elnur, məndə belə bir şey var. Kim elə bir ki, birdən kimsə möhkəm yadıma düşür. Ürəkdən istəyirəm də onu görməyə. Amma 10 ildir, 5 ildir görmürəm. And olsun o bir Allah heç 3 gün çəmir gəlir yanıma. Deyə gəlmiş.
Simpatik Xəzdəri Galeriyasında. Burada son dəbə uyğun hər zövqdə dəri gödəkçələr, dəri ayaqqablar və göz oxşayan aksesuarlar əldə edə bilərsiniz. Həmçinin alpaka yunundan hazırlanan paltolar sadəcə simpatiyada. Bu mövsümdə əvəzsiz seçim Simpatiya Xəzdəri Galeriyasıdır. Simpatiya zövqlü insanların seçimidir. Telefon nömrələri 050 351 18 48 055 657 4004. Ünvan Sədərək Ticarət Mərkəzi 2 mərtəbəli elit. Xətai Estetik Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinika fəaliyyətə başladığı ilk gündən ixtisaslaşdırılmış milli və xarici həkim personalı ilə ən son metod və avadanlıqlarla yüksək səviyyəli xidmət göstərir. Xətai Estetik Klinikası fəaliyyətə başladığı ilk gündən milli kadrlarla yanaşı digər dövlətlərdən dəvət olunan professional həkim heyəti ilə şərəfli inkişaf yolu keçib. Klinikada geniş profilli terapiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası dünyadakı tibbi inkişafı, texnologiya yeniliklərini, ən yeni üsulları davamlı izləyir, sağlamlığını, gözəlliyini daim düşünənlər üçün inkişaf və tərəqqiyə doğru irəliləyir. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, bu da çay mədəniyyətidir. Final çayı hər zövqə və damaq dadına uyğun çay növlərini təklif edir. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Best Blend və Final Melody çayları təklif olunur. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə, həm də al qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və zunsov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey Seylonun çaylarından hazırlanıb. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətirlidir. Final, hər zövqə uyğun çay. Yüksək texniki və texnoloji standartlara cavab verən müasir infrastruktur və avadanlıqlarla təchiz edilmiş İmişli kəllə qənd fabrikində istehsal olunan final kəllə qəndləri öz keyfiyyəti və dadı ilə seçilir. Hamımızın ən güvəndiyi ada və şirin dada sahib olan final kəllə qəndləri öz keyfiyyəti, xoş görünüşü və münasib ölçüdə doğranmış və qablaşdırılmış formaları ilə qənd həvəskarlarının tələbatını ən yüksək səviyyədə ödəməyə qadirdir. Tam təbii və qatqısız şəkildə, həmçinin gigiyenik şəraitə uyğun olaraq istehsal olunan final kəllə qəndlərinin əsas keyfiyyət göstəricilərindən biri də bəmbəyaz olmasıdır. Bu isə final kəllə qəndlərinin müasir texnologiya əsasında və yüksək keyfiyyətli xam malın emalı ilə əldə olunmasının əsas göstəricisidir. Final kəllə qəndləri hazırda Orta Asiya, Rusiya, Yaxın Şərq, Gürcüstan və digər ölkələrə də ixrac olunur. Final kəllə qənd çeşidlərində rahat istifadəli qablaşdırmalar xüsusi olaraq nəzərə alınıb. Final kəllə qənd güvəndiyiniz ad, şirin dad. Təmtəraqlıqla yaxdı mərasimləri təşkil edən Xatirə İslam işini çox sevdiyini deyir. Bu mərasimlərə zövq ala-ala hazırlaşır.
gəlinimizin seçdiyi gözəl bir dekordur. Əlbəttə ki, dekorun bir hissəsidir də, Aytəkin. Hə, düz, cüzi hissəsi. Bu dekorun, bəli, cüzi hissəsidir. Evə bağa yerləşdiyi qədər eləyib xatirə. Yəni, əslində, mən xatirədən xahiş elədim. Çünki bunun özü bir gözəllikdir, elimizin adətidir xatirə. Yəni, qızlarımızın ən belə həvəsində olduğu bu məqamdır. Bir şey dedim ki, artıq xına mərasimləri bir dəb halına düşüb. Bütün qızlarımız deyil ki, qədimdən bəri, qədimdən bəri o var idi. Bir mərasim olsun. İnanırsan. Balabın məclisində. Amin, amin. Sənin o, yenə də o gözəlliyi, göz özünüz gəlir bəziyə. Allah kismət eləsin sən balabın xeyrişini mən eləyim. İnşallah. Elnur toyu təşkil eləyəcək də, xına işini özü baxacaq. Ay, Elnur. Allah qoysa. Bu qızın hər bir işində istəyir nə iş olur olsun, hazırıq. Canlı. Oradan xatirə nə gözəl sıfır açmışsan, maşallah, maşallah. Belə, yəni yayda gəlsəydiniz, sizi başqa cür qarşılayardım. Siz yayda bizi niyə qarşılamadın indi? Özü bizi indi qarşıladı ki, Aytəkin çox yerləri, hərrəni fırlanmasın. Canımsan, ay Aytəkin, mən özüm bilsən ki, biraz xoşlamıram da ev çəkilişlərini. Bax, yeganə insansan ki sən, sən verilişlərini mən çəkdirirəm. Sağ olun, Elnurun başını olsun. Bax, valla, sən indi özün Allah şahidisən, yəni bütün xalqımız şahiddir ki, mən evdə biraz xoşlamıram çəkiliş olanda da. Amma nə gözəl ki, xatirə, sənin belə gözəl ailəm var, oğlum var, həyat yoldaşım var, belə atam var, anan, hansı ki atandır, anası da həmişə xatirənin yanında olur, bacım var. Yəni, bundan böyük xoşbəxtlik var. Yəni, bu bizim tamaşaçılar üçün böyük bir nümunədir, örnəkdir deyərdim. Hər kəsin də belə ailəsi olmur. Xatirə İslamın Elnur Məmmədovla uzun illərdə dostluğundan yəqin ki, çoxlarının xəbəri yoxdur. Səmimi münasibət, yaradıcılıq işləri onları möhkəm dostluq əlaqələri ilə bağlayıb. Xatirə mənim əzizim, bu süfrə açmaq, qonağa qapı açmaq bu bizim qanımızda olan bir şeydir. Ümumiyyətcə, Azərbaycan xalqı qonaqpərvərik və qonağımızı həmişə deyirik, gözümüz üstə yer var. Bu bizim qanımızda olan bir şeydir, bunu kimsə pis fikirləşməsin. Doğrudan, məncə də. Xatirə, ümumiyyətlə, mən səni heç vaxt kimdənsə atışan, dalaşan, hansısa bir sənət yoldaşını heç görmədim, eləcə də Elnuru. Xatirənin də, mənim də dostum deyəndə ki, yəni, çoxdur əslində. Amma nəyə görə, yəni səbəbin deyəm sən. Çünki nəyimiz var üzdədir. Xatirənin nə sözü varsa, ümumiyyətlə, nədənsə narahatdırsa, nədənsə xoşu gəlmirsə, xatirənin üzündə artıq onu hissi. Hissi üzündə yox, elə dilində görə. Amma mən heç görmədim Elnur. Nələrisə qapalısan, daha qapalısan, xatirədən daha qapalısan. Yəni, həmişə, bəlkə də bir inci olduğu... Kişi xeylağı başqa, xanım başqa da. Kişi hər şeyi açıb danışmaz. İndi Elnur başqa, mən başqa. Yox, yəni ki, o xarakterdən irəli gəlir. Bax, mən onun xasiyyətim niyə tutur da, bizim xasiyyətimi? Məndə də, mənim hal-hazırda... Heç bir nəfər də olsun, inanın Allaha, mənim küsülü olduğum insan yoxdur. Yəni, biz elə, nə mənim xarakterim, mən elə tanıyıram Elnuru. Yəni, bizə yaraşmaz ev, bizi kimdənsə danışıq, küsək, dalaşaq və yaxud da, biz o etapları daha çoxdan keçirik. Zarafatlarından da qalmırlar. Demək olar ki, qəhrəmanlarımız bütün çəkiliş boyu deyib gülüblər. Hə, Elnur, demək, ağ qardaş, bağa gəlmirsənsə, elə bildin ki, bax, belə deyiri, nə qədər dedisə, Elnur, gör nələr var sonsa, gör sənə nətər süfrə açıblar. Axırı yazıq Elnur dedi ki, haranı təmizləmək lazımdır. Mən işimi görüm, çıxım gedim, mənim işim var. Dostlar indi də manqal başına yığışıblar. Mahnı oxumaqda öz möhürlərini vuran müğənnilər indi də kebab çəkməkdə məharətlərini göstərmək istəyirlər. Pəncərənin milləri bu leyli, açıb qızıl gülləri bu leyli, oğlanı yoldan eylər bu leyli, qızın şirin dilləri a leyli, ay bu leyli, bu leyli, bu leyli, özüm səndən gileyli, gileyli. Ha,
xatirə baxmağa gəlmisən yoxsa bişirməyə? Yox, mən onun yanında kebab bişirə bilmərəm. Mən belə belə elə kömüz elə. Mən onun yanında, sən görmüsən bu kartofları bu nətər belə belə eləyir? Mən onu nətər eləyim elə. Amma mən Elnur biz danışmışıq, sözümüz sözdür qardaş. Xahiş edirəm ki, bir dənə şiş verəsiz, bir də ət. Elnur bizə xatirəni demirəm. Çünki xatirə inanıram ki, bacarar bu işi. Ətiz ay eləmə, qoy. Ətiz ay eləmə qoyacam. Elnur. Evdə olur nəsə bir şey hazırlayırsan və yaxud qonaq gələndə elə ki. Açığı yox. Allah ailədəki xanımlarımızın canını sağ eləsin. Düzdür, kebabı yox. Evimizin gözəl mətbəximizin, Azərbaycanımızın gözəl Qarabağ mətbəxindən dadlı-dadlı. Kür qırağı sərindir, ay gedən oğlan hil olum boynuna. Suya girmə dərindir, ay gedən oğlan hil olum boynuna. Xatirə İslamın başçısı Günel xanımı isə əksər şov biznes nümayəndələri yaxşı tanıyırlar. Niyə? Bax bunu özləri desin. Günel də xatirənin bacısıdır, həmişə yanındadır. Xatirədən seçilmir, əməli xatirə yoxşuyur. Sən Allah. Allah, əvvəl yenə biraz fərq var idi. Deyim ki, Günel doğrudan da çox yaxşı bir bacıdır da. Məndən min dəfə mehribandır da, məndən min dəfə. Mən ona heç cür çata bilmərəm. Açığı. Yox, elə. Özdəki qoçaq qızdır Elnur. Doğrudan Günel həkimsən də, hansısa klinikada Günel həkim işləyir. Biz keçən dəfə çəkilişimizdə də Günel ilə tanış olmuşduq. Həmişə də xatirənin yanındadır. O xatirə bəzi doğrudan bir neçə müğənnilərimiz var ki, bacısı onların yanında olur. Onların danışığına, hər şeyinə düzəliş eləyir. Onlardan biri də Güneldir. Günel demək olar ki, şou biznesdə 99% hamını, yəni belə də nətər deyim, onun əlindən istədik cəhətdən keçir əlinə. Öz də belə bir xəsiyyəti var. Məsələn, görür heç həmən gəlib evdə deməz bu gün filan kəs gəlmişdi. Təsadüfən onu görəndə deyir, bacı, onun qulağını biz eləmişik, bacı, onun burnunu biz eləmişik, bacı, onun... Yəni ki, indi sən bildin xatirə efirdən niyə belə danışır, qardaş, hamının hər şeyini bilir, harasını estetik əməliyyat eləmişik. Mən eləməmişəm, mən də burnumu kəstirmişəm də. Yağışlı havada, manqal başında, kebab tüstüsündə ifa etməyin ayrı ləzzəti var. Oxuyun, siz oxuyun, tamaşaçılar da zövq ala bilsin. Araz üstə, buz üstə telo, kebab yanar, göz üstə telo. Araz üstə, buz üstə telo, kebab yanar, göz üstə telo. Qoy məni öldürsünlər telo, bir ana göz yar üstə telo. Ay, vay, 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 vay! Ay, ay, haraz üstü, buz üstü telo, kebab yanar, göz üstü telo. Haraz üstü, buz üstü telo, kebab yanar, göz üstü telo. Koy beni öldürsünler telo. İnşallah hatıra o günler olsun ki bu güzel verilişleri Qarabağda çekey, Ağdamda Füzuli'de, Şuşa'da çekey. Can, Qarabağın düzü var, düzlerinde duzu var. İki könül bir olsa kimin ona sözü var? Qarabağın düzü var, düzlerinde duzu var. İki demək istədim ki, bu gözəl verilişlərimizi inşallah qanımız, canımız olan Qarabağda çəkək. Çəkək!
Dəri Qaleriyasında. Burada son dəbə uyğun hər zövqdə dəri gödəkçələr, dəri ayaqqablar və göz oxşayan aksesuarlar əldə edə bilərsiniz. Həmçinin alpaka yunundan hazırlanan paltolar sadəcə simpatiyada. Bu mövsümdə əvəzsiz seçim Simpatiya Xəz Dəri Qaleriyasıdır. Simpatiya zövqlü insanların seçimidir. Telefon nömrələri 050 351 18 48 055 657 4004. Ünvan Sədərək Ticarət Mərkəzi 2 mərtəbəli elit. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, bu da çay mədəniyyətidir. Final çayı hər zövqə və damaq dadına uyğun çay növlərini təklif edir. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Best Blend və Final Melody çayları təklif olunur. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə, həm də al qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və zunsov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey Seylonun çaylarından hazırlanıb. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətirlidir. Final, hər zövqə uyğun çay. Deyirəm, maşallah Elnur. Bu günləri xatirə heç bizi qoymur darıxmağa. Kebab çəkdirdi qardaş. Öz də musiqiçilərini də dəvət eləyib ki, Elnur istirahat eləmək qardaş. Ye oxu, ye oxu. Yəni istirahat lazımdır. Arzulayıram ki, həmişə bizim evlərimizdə gözəl günlər yaşayaq. Biz də amin Allah, və amin. Və böyüklərimiz başımızın üstə olmaq şərtində. Düz. Amma musiqiçilər varsa nə eləmək lazımdır? Oxumaq, oxumaq, yenə də oxumaq. Xatirə İslam musiqiçiləri də gətiribsə, deməli canlı ifalar olacaq. Və bu ifalar inanırıq ki, ruhunuza oxşayacaq. Küsmərəm, yenə qumlu sahil, yenə sərbar. Yenə kölgə düşüb meyvəliklərə, burada sevgilimlə neçə ili qabaq. Bir nar çubuğunu bastırdı yerə, burada sevgilimlə neçə il qabaq. Bir nar çubuğunu bastırdı yerə, nar ağacı, nar çiçəyi, nə gözəl diyar göçəyi. Maralacılar çiçəyi, nə gözəl diyar məçəyi. Ahu gözünü gördüm, ahular arasında durmuşum eleksima, məhrular arasında. Ahu gözünü gördüm, ahular arasında durmuşum eleksima, məhrular arasında. Ey badi səbə açmaz, ey kuri səri zülfü. Ey badi səbə açmaz, ey kuri.
sarı sarı zülfün. Könlüm kuşu eyleşmiş keysuler arasında. Könlüm kuşu eyleşmiş keysuler arasında. Eğer tabiatın seyrine çıksa ətirli güllər dəniz Qarabağda. Lalədən ya nərgizdən, tərbən övşədən yarın sinəsinə düz Qarabağda. Dünyadan bir gün, ey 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 ey, gelen gitmelidir dünyadan bir gün. Yalnız hatireler kalar dost için. Eğer bir de beni, ey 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 ey, ya. Könlün axtar Qarabağda, gəz Qarabağda. Qurbanım Ağdamın yarası. Olubdur göz Qarabağda, göz Qarabağda. Kaş gəlib görəydin, halımı biləydin. Ay dərdim Ağdamım, Ağdamım mənim. Ey ağlayan gözümün yaşını siləydim. Ay dərdim Ağdamım, Ağdamım mənim. Ay ne güzel. Fizuli mehsullar çölleri var vetenim Fizuli. Ne güzel elleri var vetenim Fizuli. Mehsullar çölleri var vetenim Fizuli. Ah pamuktur çöllerin, gül çiçektir her yerin. Ah vetenim Fizuli, güzelim Fizuli. Vətənim Füzulim. İnşallah bu gözəl günləri Qarabağda, Ağdamda, Füzulidə, Laçında, Kəlbəcərdə, Şuşada keçirə. Ay can. Mənim çəkdiyim kebabanı. Niyə onu qırağa qoymuşsunuz? Onu verətmiş. Bəh, bəh, bəh. Kebabı deyirlər, isti-isti yerlər. Xatirə, çox sağ ol, şey, təşəkkür sağ ol. Eləyirəm. Minnətdaram, bax bu gözəl qonaqpərvərliyə görə, isti münasibətə görə. Doğrudan var ol, həmişə səhnəmizdə ol. Yeni-yeni ifalarınla tamaşaçılarını sevindir. Bu yaxınlarda da gözəl bir Elnur eşitmişsən də mahnısı çıxdı Xatirənin. Hansı ki, deyərdim ki, Xatirə öz damğasını o mahnı da vurdu. Valla, özü bilər, hə. Sən de elə bil ifa eləmişdin, hə, onu? Mən deyib, hamı ifa eləyib onu. Hamı özünküləşdirdi. Elnur, görürüm səni ifa. Bir yerdə oxuyarım. Aha, başlayın. Könlümə bir sevgi düşür, içimdə sonsuz yeri var. Dilimdə əzbərdi adı, ağlımda yalnız biri var. Sənə nəşə olsa önərəm. Son nəfəsim olsa gələrəm. O özü bilir kimi deyirəm. Yaxşı bilir kimi deyirəm. Oradan peçat idi. Doğrudan təbrik edirəm elə bu gözəl ifa münasibəti ilə də. Elnur, çox sağ ol. Novruz dayı, çox sağ ol. Musiqiçilərimizə təşəkkür edirik. Günel, çox sağ ol. Sən də əziyyətini halal ilə. Çox sağ ol. Bax, görək, qabiliyyəti var qızın.
tamaşaçılarımız... imkan ver, bir kısmet ağzımıza nəsə qoyaq. Buradan tamaşaçılarımızla sağollaşıram. Bugünlük bu qədər deyirəm, hörmətli tamaşaçılar. Növbət dəfə kimin evində olacaq, bəlkə Nurgildə olacaq deyə bilmərəm. Amma hər hardan olursa olsun, təbii ki, evdəkilərə salam deyəcəyik. Sağ olun. Əyləncəli, maraqlı, çalçağırlı bir evdəklərə salamın da sonuna gəldik. Qəhrəmanlarımız Xatirə İslam və Elnur Məmmədov idisə, veriliş belə də olmalı idi. Həmişə deyib gülmək, sənəti sevmək, dostluğa sadiq qalmaq arzusu ilə.